الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم سبحانك لا علم لنا إلا ما علمتنا إنك أنت العليم الحكيم اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين أما بعد İlk olarak Allah Subhanahu ve Teala'ya hamd edirəm. Deyirəm ki, hamd olsun Allah'a ki Allah da Allah bizi belə əmin yerə cəm edib. Çünki bu özü həqiqətən böyük nemətdir qardaşlar. Belə yığılışıb qardaşlarla Allah'ın dinini öyrənmək, mariflənmək ən böyük nemətlərdəndir. Hamd olsun Allah'a. Və sonra yenə nəsihətlərimdən edirəm ilk növbədə özümə və sonra hər birinizə Allahın dinində ciddi olmalı. Allahın dinində ciddi olmalı. Çünki Allahın dinində insan ciddi olmasa müəyyən fəsadlara gəlir. Yəni, dünyavi məsələlər olsa, görürsən, ciddi yanaşmasan nəyinsə itər, nəsə əldən gedər, misal üçün, ticarətdə zəifləyirsən. Dünyalı məsələlərdə ciddilik, yəni ciddsizlik çox belə təhlükə deyil. Amma Allahın dinində gərək insan ciddi ola. Yəni, həvəskar olmaya. Yəni, nəyəsə görə ibadət eləməyə. Yəni, kiməsə görə, kiməsə xatir, ciddi olma lazım, mütləq qardaşlar. Yəni, əzmlə ibadət eləməyə lazımdır. Yəqinliklə. Yəni, uşaq oyunu deyil. Yəni, bunu istəyirəm deyəm. Sonra, nəsiyyətimdən insan bilməlidir ki, yəni bu dünyada onun əməllərini puç eləyən bir əməl var. O da şirk. İnsanın bütün əməllərini puç eləyir, zay eləyir. Yəni insan 50 il, 60 il ibadət eləyə, salih əməllər görə və sonda gələr, deyər ki, ya Hüseyn, ya Ali və ya filan kəs, mənə övlad ver, bununla Allah qorusun bütün əməlləri zayıb, 50 il etdi ibadət. Çünki nəyə görə? Çünki Allah Taala buyurur ki, وَلَقَدْ اُوحِيَ إِلَيْكَ وَإِلَى الَّذِينَ مِنْ قَبْلِكَ لَاِنْ أَشْرَكْتْ لَيَحْبَطَنَّ عَمَلُكَ Biz sənə, sənə yəni kimə? Peyğəmbər sallallahu aleyhi sələmə. Təsəvvür edin, Allah Taala Peyğəmbərimizə sallallahu aleyhi sələm xitab edir. Biz sənə və səndən qabaqçılara vəhy edərək bildirdik ki, əgər Allaha şərik qoşsan, təsvir edin Peyğəmbərimiz, Allahın ən sevimli insan idi. Bəşəriyyətin içərisində ondan Allaha sevimli insan yoxdur. Allaha ən sevimli insana deyir ki, Allah Taala, sən əgər şərik qoşsan, sənin əməllərin zayılar, və lətəkunənnə minəl xasirin, və sən xüsrana, xəsarətə uğrayanlardan olarsan. Yəni, bu ayə onu göstərir ki, qardaşlar, şirkdə heç kimə ustuqqa yoxdur. Yəni, güzəşt yoxdur şirkdə. Yəni, sənə olar, filan kəs olmaz. Belə şey yoxdur şirkdə. Kimliyi nasıl olmayaraq şirk eləsə, bütün əməlləri zayılacaq, qardaşlar. Bu, mühümdür. Bu, böyük şirkə aiddir, qardaşlar. Allah qorusun, böyük şirk bütün əməlləri zayılacaq. Və sonra qalıb kiçik şirk. Kiçik şirkdə Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrinə deyir ki, Əxvəqü mə əxafu aleykum şirkul əsxar. Mənim sizə ən qorxduğum şey kiçik şirkdir. Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrinə danışır. Və soruşurlar ki, ya Rasulallah, nədir o kiçik şirk? Yəni, sən bizə qorxursan ondan. Deyir ki, ər-riyə, riyadır. Riyə. Riyə, qardaşlar, ola bilər sözdə olsun, ola bilər əməldə olsun, feildə. Aydındır. Yəni, kiməsə nəsə özünü göstərmək. Yəni, danışırsan ki, Allah üçün yox, səmimi ixlasla yox. Danışırsan ki, filan məqsədin var. Filan nə isə güdürsən. Aydındır. Allah qorusun. Bu da riyadır.
Namaz kılırsan ki, filan kes görsün səni. Qırağdan ki, filan qardaş ona bax, misal üçün nafilə namazları qılır. Bu riyad. Aydındır. Özünü göstərmək üçün əməl edirsən. Və ya söz, fərqi yoxdur. Sadəcə olaraq, yəni riyanı biləndən sonra riya nədir? Riyanın müalicəsi qardaşlar iki şeydən əmələ gəlir. Bunu əzbərləyin. Əgər bu iki şey düzəlsə, çox böyük ehtimalla ki, riya olmayacaq insanda. Aydındır. Nədir o? Birincisi, insan bilməlidir ki, məxluqat, yəni insanlar zəifdir, məzəmmət olunandır, səni kimi yiyir, yəni kimliyi də asıl olmayaraq. Hakim, başçı, sultan, hansı ki ona özünü göstərirsən, insan riya nə oldu? Dedi, kiməsə özünü göstərmək. Kimə ki özünü göstərirsən, sən eytiqat elə ki, qardaş, o səni kimi xəstələnir, səni kimi ehtiyacını ödəyir, səni kimi yatır, səni kimi durur. Yəni, səni kimi zəif, acizdir. Belə olduğu halda sən buna eytiqat etsən, məgər kiməsə görə əməl eləyərsən, eləmərsən, qardaş. Çünki bilirsən ki, səni kimi acizdir. Bu bil. Bu bilinən ilk məsələdir. İkincisi, qardaş, sən bilməlisən ki, eytiqat etməlisən ki, Allahdan əzəmətli heç nə yoxdur. Allah Taala ən böyükdür. Allah Taaladan əzəmətli heç nə yoxdur, o zəngindir. Qaniyyum. Çünki nəyə görə deyirik bunu? İnsan bunu bilsə, dərk eləsə, həqiqi mənada dərk eləsə, utanar, həya eləyər başqası üçün nəsə eləməyə. Çünki sən bilsən ki, ən böyük Allahdır. Hər şey onun əlindədir. Ən əzəmətli odur. Başqası üçün insan nəsə əməl eləyər, həyat utanar eləməz. Deməli, bu, saxlayır səni riyadan, qardaş. Riyanın müalicəsidir. İki şey, iki məsələ. İnsanın acizliyini, zəifliyini bilmək və bir də Allahı uca tutmaq, ucalığını bilmək. Bu iki şey insan bilsə, çox böyük ehtimalla ki, onda riya olmayacaq, qardaş. Bu, riyanın müalicəsidir. Aydındır. Çünki riya dedik tərifi özünü göstərməkdir. Sözdə və ya əməldə. Allahdan istəyirəm ki, bizi riyadan qorusun, qardaşlar. Həqiqətən böyük bəladır. Və ən böyük, ən vacib olan məsələlərdən, hansı ki, daim danışılası vacib olan məsələlər bunlardır, qardaşlar. Yəni, hər şeydən qabaq insana vacib olan möminə xüsusən, nə ki, onun dinini sabit edir, dinini qoruyur, o məsələlərdir. Yətdə saxlayın. Misal üçün, mən və ya sən filan kəs gedib sənin üzərivə vacib olan məsələləri tərk edib, başqa məsələlərdə maraqlansan, artıq bir növ sən məhrum olunmuş insansan xeyirdən. Nə ki sənə fayda verir, xüsusən ahirətin üçün o məsələlərlə maraqlanmaq sənin üzərivə vacibdir, qardaş. Aydındır. Deməli, insanın üzərinə vacib olan nə ki ona fayda verir, bu məsələlərlə maraqlanmaqdır. Və o məsələlərdən yüksəyi, önəmlisi, necə ki, qarşıda Ramazan ayı gəlir. Qarşıda Ramazan ayı gəlir, nəyə görə deyirəm? Çünki hələn vaxta var. Ona görə deyirəm ki, əgər sən və ya mən hansımızsa, bu gündən və ya bir ay qalmış, iki ay qalmış Ramazan ayına hazırlaşmayacaqsa, tədarik görməyəcəksə, vallahi qardaşlar, müşahidə olunub dəfələrlə. Ramazana 2-3 gün qalmış hazırlaşa bilməyəcəksən. Girəcəksən Ramazan ayına, çıxmağınla peşman olacaqsan. Və sonda deyəcəksən ki, mən heç nə qazana bilmədim. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, o ayda bir gecə var, onun xeyrindən məhrum olan, həqiqi məhrum olandır. Və sən indidən, bugündən, hələ bugün gecdir, 1-2 ay qalmış Ramazana hazırlıq görməsən ibadətlərində. Nədə hazırlıq? Qiyam-ül-leyl namazlarında, sədəqədə, duada, namazların xuşusunda, Quran oxumaqda, indi oxumasan. Desən ki, mən Ramazana 2-3 gün qalmış oxuyacam ki, Ramazana çoxlu oxuyum. Vallahi, qardaşlar, çox çətindir, vallahi deyirəm. Çünki müşahidə olunur. 2-3 gün qalmış hazırlıq görsən, Ramazana girəcəksən, qüvvətin olmayacaq eləməyə əməlləri. Nə qədər sıhhət və arxeyin olsan belə, imanı və arxeyin olsan belə. Yəni, insan bəzən deyir ki, Ramazan girsin,
eləyərəm ibadətlərimi. Belə var insan, aramızda var, hər birimizdə olur. Misal, fikirləşir ki, qoy, bütün işlərimi Ramazana kimi edeyim, Ramazanda artıq saxlayaram işlərimi, ibadətlə məşğul olaram. Vallahi eləmək olmayacaq. Çətindir. Nəyə görə? Çünki Ramazandan əvvəl tədarük görməmsənsə, o hərisliyin yoxdursa, Allaha ibadət etməyə hərisliyin yoxdursa, həmin o Allah da Allah səni Ramazan ayında müvəffəq eləmir ibadətə. Çünki ibadət sənin özün üçün, qardaşlar. Sən Allah da Allah'a heç nə eləmirsən. Bak, bu ən mühüm, ən vacib olan məsələdir. Ehtiqat elə. Ehtiqat elə ki, ibadətlə Allaha heç nə xeyir verə bilmirsən. Allah da Allah buyurur ki, Zariyat surəsində وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسِ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları xəlq etdim ki, mənə ibadət etsinlər deyə. Məşhur ayədə hər gün eşitmiş. Və bu ayənin arxasınca Allah Taala görün nə deyir. Buyurur ki, Subhanahu ve Taala, "Mə uridu minhum min rizq və mə uridu an yut'imun. İnnallaha huvar razzaq zul quvvetil metin." Mən onlardan ruzi istəmirəm. Deməli deyib, əvvəldə buyurdu ki, yaratdım ki, ibadət etsinlər. Mən onlardan ruzi istəmirəm. Nə də onlardan məni yedirtmələrini istəmirəm. Əksinə, ruzi sahibi, ruziyə malik olan Allah Taala-dır. Deməli, səndən nə istəyir Allah Taala? İbadət istəyir, başqa heç nə istəmir. Səndən ibadət istəyir özü üçün, yox, sənin özün üçün ki, sənə fayda versin. Hardan bildiyi? Qüdsi hədisdən. Peyğəmbər sallallahu aleyhi ve sellem Allahdan rəvayət edir ki, deyir, Rəbbiniz belə dedi. Ya ibadi, ey qullarım, Allah Taala deyir, qüdsə hədisdə, ilahi hədisdə. Ya ibadi, ey qullarım, siz mənə xeyir verməyə çalışsanız, qalxsanız ki, mənə xeyir verəsiniz, mənə xeyir verə bilməyəcəksiniz. Yəni, nə qədər dünyada insan varsa, birincidən sonuncusuna kimi, hamısı qalxıb Allaha ibadət etsə, Allaha xeyir verə bilmir. Yəni Allaha xeyir verə bilmir ki, bax bu mən bu əməli mən Allaha xeyir verdim. Verə bilmir. Həmçinin də Allah Taala buyurur ki, həmçinin sizdən mənə zərər verməyə qalxsa, istəsə ki mənə zərər versin, yenə mənə zərər verə bilməyəcək. Yəni insanların birincisi və sonuncusu hamısı bir yerdə toplanıb Allaha küfr etsələr, yəni inkar etsələr Allahı, Allaha zərər verə bilirlər, zərər verə bilmirlər. Yəni, sən ibadət etməsən də, narahat olma, ibadət edən var Allaha. Təsəvvür edin, Məkkədə tavaf eləmək ibadətdir. Ən əfsəl ibadətlərdəndir. Məgər yeryüzündə bir il ərzində tavaf dayanıb, dayanmır. Dayanmır, qardaş. Yəni, bu deməkdir ki, hər an Allaha ibadət edən var. Sən ibadət eləməsən, heç sənəməsən Allaha. Lakin sən özün üçündür. İbadətin özün üçündür. Aydındır. Və ən böyük ibadət, qardaşlar, duadır. Ən böyük ibadət duadır. Hardan bilirik duadır? Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əd-duau huvəl ibadə. Dua ibadətdir. İbn Abbas radiyallahu anhuma buyurur ki, yəni, afdalul ibadə. Yəni, ən əfsəl ibadətdir dua etmək. Dua etmək ən əfsəl ibadətdir. Necə dua etmək? Yəni, Allaha yalvarmaq. Ona görə var, mən daim deyirəm qardaşlar, var dua eləmək, Əl açıb dua edirsən, heç dua eləmək istəmirsən, əlini qaldırmışsan, dua edirsən. Var Allaha yalvarmaq. Nə qədər ki, duan yalvarmaq dərəcəsinə çatmayacaq, özünü qına. Deyilə ilhə. İlhə fi dua. Duada ilhə. Yəni, duada yalvarmaq. Çünki, qardaşlar, Allah Taala qulundan istəyir ki, qulundan sevir ki, görsün, necə ona zəlil olur. Allah səndən bunu görmək istəyir. Zəlliliyi, bu şərəfdir, vallahi. İnsan özünü sındırmalıdır, başını qoymalıdır. Ona görə baxın, namazın hərəkətlərinə, vəsfinə baxın, hamısı zəlliliyi formasıdır. Zəlliliyi şəkilidir. Rükusu, qiyamı, xüsusən də səcdəsi. Səcdəsi Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sizin Rəbbinizə ən yaxın olan vaxtıdır namazda, səcdədə. Odur ki, fəcdəhidu fid-dua. Duada içtihad edin. Yəni, səcdədə daha çox dua edin. Də
Deməli, səcdədə alın, insanın alnını yerə qoyması ən şərəfli yeridir insanın üzü. İnsanın üzü ən hörmətli, alnı ən hörmətli yeridir. Və ən hörmətli yerin alnını səcdəyə basmaq, səcdəyə qoymaq bu şərəfdir əslində. Allah üçün, vallahi, səcdənin ləzzətini dadan insan ikinci bir ləzzət əvəzini verməz onu. Başqa heç nə dəyişməz onu. Deməli, dua eləmək. Dua ənəfsəli bağlıdır. Sadəcə olaraq, bəzən insanlar, qardaşlar, duada görürsən şikayət edir, görürsən əl qaldırır, əl açır, elə əlini açmaqla salmağı bir olur. Yəni, nə deyirlər ona? Himmə, iradəsi olmur duasını axıra qədər eləsin. Səbəblə, çünki nəyə görə? Ona görə Ömər bin Xattab radiyallahu anh buyurur ki, mən duanın qəbul olunmasının dərdini çəkmirəm. Yəni, mən bunun dərdini çəkmirəm, Allah təala görəsən qəbul eləyəcək, yoxsa eləməyəcək. Nəyin dərdini çəkirəm deyir, mən dua etməyin dərdini çəkirəm. Yəni, dua etsən, cavab veriləcək. Haradan bilirik? Allahın ayəsi var, vədi var. Allah təala buyurur ki, وَقَالَ رَبُّكُمْ Sizin Rəbbiniz buyurdu, اُدْعُونِ Məni çağırın, siz de cümlə. Mən də sizin duanıza cavab verim. Yəni, həqiqi mömin, yəni mömin Allahın bu ayəsini dərk eləsə, yəni Allah təala mümkün olmayan bir şeydir ki, yalandan vəd versin. Kimsə vallahi deyər, vəd verər, vədinə xilaf çıxa bilər insanlardan rahatdır. Müşahidə olunub. Amma Allahın vədinə xilaf çıxması mümkün deyil, qardaşlar. Allah təala vəd veribsə, deməli belədir. Aydındır. Deməli, ona görə Ömər bin Xattab radiyallahu anh yəqini ilə deyirdi ki, dua etsəm qəbul olacaq, sadəcə olaraq dua edə bilmirəm. İndiki müsəlmanların problemi. Dua etmək himmə yoxdur. Himmə. Belə, ya dua ağızda eləyir, quru boş dua, ya əlini qaldırır, ora-bura baxa-baxa dua eləyir. Yəni, keyfiyyət yox duada. Ona görə, qardaşlar, dua eləmək əzbərləyin. Duanın qəbul olunmasını istəyirsənsə, müəyyən məsələlər var. Müəyyən əməllər var, müəyyən gedişatlar var, hansı ki, orada onunla duanın qəbul olmasına ehtimal var. Deməli, əzbərləyin. Dua etməmişdən qabaq ilk növbədə birincisi sədəqə vermək. Yəni, duadan qabaq. Bilirsən ki, bu saat gedib dua eləyəcəm. Duadan qabaq müəyyən əməllər var. Birincisi sədəqə vermək. İnsanlara yaxşılıq etmək. Çünki insanlara yaxşılıq edirsən ki, çünki sən Allahdan yaxşılıq duanın qəbul olunmasını istəyəcəksən indi. Çünki sən də müqabilində onun quluna yaxşılıq et ki, Allah da sənə duanı qəbul edib, sən yaxşılıq etsin. Bu bir növ elə bir ki, yəni duanın qəbul olması üçün əməllərdəndir, səbəblərdəndir bu. Dua etməmişdən qabaq bir qardaşı var, müsəlman qardaşa sədəqə vermək. Bacardığın qədər gizlində, xəlvətdə. İkincisi, dua edəndə qardaşlar, yəni etməmişdən qabaq zikirlər etmək. Hətta qəlbin sınsın. Hətta qəlbin oyaq olsun, hətta qəlbin o dərəcəyə çatsın ki, yalvara biləsən Allaha. Yəni, belə məsələ yüngül deyil, qardaşlar. Nə qədər qardaşlar var, nə qədər içimizdə adamlar var ki, şikayət edirik ki, mən dua edirəm, qəbul olmur. Nə qədər də Allahi. Dua edir, qəbul olmur və bəzilərimiz də qınayırıq və ya deyirik ki, Allah məndən qəbul eləmədi. Deyir, Allah məndən qəbul eləmədi. Bıraxır Allahın üstünə. Belə olmaz qardaşlar. Qəbul olmadı, səndə də problem. Düzgün dua eləməmsən, bu şərtlərə riayət eləməmsən. Aydındır. İkincisi, zikir etmək. Duadan qabaq, bacardı. Bir dəfə yox, iki dəfə yox. İnsan özü hiss edir ki, hansı zikirdən sonra qəlbi yumşaldı, qəlbi sındı. Xüsusən gecə qalxanda hiss eləmirsən, gecə zikirlər etmək hara, gündüz cəmaət içində zikirlər etmək hara. Çünki insan bəzi hallarda olur ki, qəlbi yumşalır, qəlbi oyaq olur və o an istəmək olur. Allahdan. Və o an görürsən, çox təəccüblüsü, yəni qəribəsi bundadır ki, o an insan dua eləyəndə Allahdan var-dövlət istəmir. Dünyavi məsələlər istəmir. Nə istəyir? Deyir, Allah mənə cənnəti ver. Allah mən bağışla. Allah təala sənə müvəffəq edir ki, ahirəti istəyirsən onda. Bəlkə də belə adi vaxtlarında insan dünyanı istəyərdi. Amma elə ki, o hiss gəlir insana, qəlbi yumuşalı, Allah təala müvəffəq edir sənə, nə istəyirsən? Ahirətlə bağlı olan məsələləri istəyirsən. Aydındır, bu dəqiq və incə məsələlərdir. Aydındır, qardaşlar. Deməli, ikinci zikirdir. Qəlbini sındırmalısan. Allahın qarşısında qəlbini sınmalıdır. İnqisar qalb deyirlər buna.
gelmişsin, oyaq olsun gelmiş. Yoksa böyle oyaq gelbi olmasa, sert gelbi olsa, ne dua edeceksin ki? Hadislerin birinde gelip ki, Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Allah Teala gafil gelbden duanı kabul edemir. Gafil gelbden, yani oyaq olmayan gelbden duanı kabul edemir. Yani hansımızın dua edən vaxtı gelbimiz oyaq olur? Əksəriyyətimiz olmuyor kardeşler. Üçüncüsü, buna riayet eləmək lazım. Üçüncüsü kardeşler, bacardığın kadar çalış Allah Teala'nın ismül adam adından, en əzəmətli adından dua eləyə çağırasın Allah'ı. Çünkü Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Allah'ın elə bir adı var ki, o addan çağırıldığı zaman dualar qəbul olur. Geri qaytarılmır, rədd olunmur. Misal üçün elə adı var ki deyir, o addan Allah'ı çağırsan, duan rədd olunmayacak deyir. Ona göre içtihad eləməlisən ki, hansı da o ad axtarım, o addan eləyim duanı. Aydın, bəzi alimlər müxtəlif rəy edirlər bu barədə. Allah'ın ismül adam adı hansıdır? İnsan onu çağırır. Çünkü hədisdə var idi olub. Peygamber sallallahu aleyhi ve sellem ağzından çıxan kəlmədir. Allah'ın ismül adam adı var. Ən əzəmətli adı. Və bəzi alimlər deyiblər qardaşlar, Əl-Vahidul Qahhar bu ad. Ya Vahidul Qahhar. Bundan istəmək. Vahid, Qahhar. Aydındır. Əl-Vahid, Əl-Qahhar. Bu adda. Bəzi alimlər deyiblər ki, Əl-Heyyul Qayyum. İbn-i Qeyyim Rahim Allah buyuruyor ki, Şeyhülislam İbn-i Teymiyyə buna meyil edirdi. Şeyhülislam İbn-i Teymiyyə bu adam meyil edirdi ki, ismül adam budur. Və bəzi alimlər deyiblər ki, Ər-Rahmanur Rahim. Və bəzi alimlər deyiblər ki, Allah. Aydındır. Bu adlardır. Yəni, ixtilafdır. Səhi Allah aləm. Yəni, mənə gəlib çatana görə, Heyyul Qayyum daha yaxındır. Heyyul Qayyum daha yaxındır. Aydındır. Ona görə bu adla necə Şeyxülislam İbn Teymiyyə buna meyil edir deyir və deyirdi ki, bu adların həqiqətən insana təsiri böyüdür deyir. Bu adların, yəni İbn Qeyyim deyir ki, bir gün Şeyxülislam mənə deyir, dedi ki, bu adların deyir, insana təsiri böyüdür. Yəni bu adlardan Allah'a çağırmaq. Neçə oldu? 3. Dördüncüsü, bacardığın qədər qardaş heç kim görməsin. Hətta gedib çatdırmasın, bax filan kəs əlini açıb Allah'a dua edir. Xəbər olmasın. Aydındır. Çünki özünüz hiss eləmişsiniz ki, sənin yanında tanıdığın adam olanda və qardaşlardan əl açıb dua eləyəndə yaxşı dua eləmək olmur istədiyin kimi. Deyir, fikirləşsən, falan ki, sənə baxıbsan. Yaxşı dua eləmək olur, olmur, olmur. Hətta bacardığın qədər çalış ki, xəlvətdə olasan, heç kim olmasın, hətta gedib çatdıran olmasın qoy. Falan kəsi gördüm, misal üçün, hansı namaz arasında əl açıb dua eləyirdi. Çatdıran olmasın qoy. Bu da böyük təsiri var, qardaşlar. Yəni, müşahidə olunan hallardır. Dördüncüsü, bacardığın qədər xəlvətdə. Aydındır. Və beşincisi, çalış səcdədə olsun. Yəni, bayaq dediyim hədisə əsasən. Səcdədə olmasa, yəni səcdədə tuta bilməsən, əgər səcdədə olmasa, mütləq əl aç elə. İki əli aç, iki əlinlə elə. Yəni, iki əli qaldırıb elə. Çünki bir hədisdə varid olub ki, Allah Teala utanır qulunun əlinin açıb istəyəndə boş qaytarmağa. Boş qaytarmağa o həya edir. Deməli, iki forması var. Ya səcdədə tuta bilmədinsə, səcdədə alınmadısa, əlivi aç elə. İki əlivi belə qaldırırsan, dua eləyirsən. Mütləq. Beşincisi, çalışmaq lazımdır ki, etdiyin duanı təkrarlayasan, qardaş. Bu da mühümdür. Bir dəfə yox. Allahım məxfirli. Allahım məni bağışla. Kestim başqa duaya. Yox, qardaşlar. Duanı təkrarlamaq, istədiyin məsələni təkrarlamaq. Hətta o qədər təkrarlayırsan ki, artıq keçib yalvarmaq halına. Artıq keçib yalvarmaq halına. O, bir insan, digər bir insandan nəsə istəyəndə, bir dəfə istəyəndə, görsən vermir, iki dəfə, üç dəfə istəyəndə, hansısa bir əşyanı istəyəndə ondan, görsən deyir, bezdirmə məni, əl çək. Deyir ki, yalvarıram sənə, ver. Yalvarmaq bir dəfə ilə olmur, qardaş. Yalvarmaq sözü ilhə. Yalvarmaq dəfələrlə duadan sonra olur. Dəfələrlə istəyib bununla. Yalvarıb artıq buna. Hələ bu insanların arasında olandır. Allah Teala sevir vallahi səndən ki, sən Allahdan yalvarmaq şəklində istəyəsən. Yəni Allah istəyir ki, sən onunla sındırasan özünü, həqiqi qulluq çıxsın üzə. İlhə deyirlər. Yalvar Allaha. Kimə yalvarırsan? Allahdan istəyirsən. Bir dəfə istəmə. Təkrarla duanı, istədiyin məsələni təkrarla dəfələr edir.
Bu da duanın qəbul olması üçün şərtdir. Və bu qardaşlar bu cəm olsa, bu şərtdə cəm olsa, inşallah bir iznillə yəni dualar qəbul olar. Allah subhanahu wa ta'ala istəyir. Və bu mühümdür qardaşlar. Və duanı riayət eləmək lazımdır. Aydındır. Və sonra mühüm məsələlərdə yəni hansı ki, bununla maraqlanma daha vacibdir qardaşlar. Gecə Quran oxumaq. Xüsusən də əzbərdən yox, mushəfdən oxumaq. Kitabın özündən. Yəni bunun təsiri əzbərdən oxumaqdan daha çoxdur insana. Quranı açıb Quranı oxumaq qardaşlar. Mushəfdən gecə. Aydındır? Gecə Quran oxumaq daha yaxşıdır. Çünki sələflərdən varid olub ki, deyirdilər ki, sizdən qabaqçılar Quranı gecə tədəbbür edirdilər. Gecələr. Və xüsusən də gecələr Ənəcə ərəb dil bilirsənsə, bilmirsənsə bu eybdir. Yəni artıq elə bir bu böyük xeyirdən məhrum olursan. Xüsusən də seçirsən ayələr. Qalxmırsan gecə namazda oxumaq üçün ayələr seçirsən. Nəyə görə deyirik bunu? Çünki bəzi ayələr insana təsir eləyir. Hansı ayələr qardaşlar? O ayələr ki, Allah Taala o ayələrdə özünü təzim eləyir. Özünün ucalığından danışır. Filan qövmdən filan əməlləri etdi Allah Taala, feilləri etdi. Filan qövmə filan bəlanı verdi. Allahın ucalığından, əzəmətliyindən. Aydındır? Tazimullah deyirlər. Allah əzəmətli. Bu ayələri seçirsən hardadır və bunu oxuyursan, hətta bir dəfə oxuyursan namazda bir ayə. Keçmirsən başqa ayəyə. Nəyə görə qardaş? Çünki ayənin təsirini dadmadın getdin. Yatmadı sənə ayə. Sanki quru boş oxumaqdır. Nə bu adə qardaş? Allahın kəlamıdır. Vallahi qardaşlar, yadda saxlayın. Qəlbi Allahın kəlamı kimi dəyişən ikinci bir şey yoxdur. Qəlbi Allahın kəlamı kimi dəyişən ikinci bir şey yoxdur, qardaş. Rabbul aləmin, aləmlər Rəbbinin kəlamıdır. Yəni, belə insan kəlamı deyil ki, sən onu oxuyub, bir dəfə oxuyub, keçərsən üstündən. Vadar elə özünü ki, ayəni tədəbbür edəsən, mahiyyətinə varasan. Nə deyir Allah da Allah? Ona görə deyirəm, seç o ayələri ki, Allah da tərifləyib özünü. Özünü tərifləyir. O ayələri seç. Seç bir dəfə təkrarla. İki dəfə təkrarla. Məcbur olacaqsan 10 dəfə təkrarlamaq, hətta görsən qəlbi yumşalmır, 50 dəfə təkrarla, qardaş. Elhamdülillahi Rabbil Aləmin. Adi Fatihə surəsi. Elhamdülillahi Rabbil Aləmin deyib, ötün üstündən. Diyan, fikirləş. Elhamdülillahi Rabbil Aləmin. Təsirini duy, hiss elə, ondan sonra kez Ər-Rəhmənu Rəhimə. Aydındır. Və belə özünü örgəşdir. Hətta tədəbbür edənlərdən olasan. Allah Taala deyir, onlar Quranı tədəbbür etmirlər, yoxsa onların qəlbləri kilitlidirmi? Qıfıllıdırmı onların qəlbləri? Aydındır? Yəni, Quran enməyib ki, sən belə oxuyasan, qardaşlar. Bunu yadda saxlayın. İnsan xəlq olunmayıb ki, başını bıraxılsın, nə istəyir eləsin. Buna görə xəlq edib Allah Taala. Nəyə görə xəlq edib? Yuxarıda qeyd etdim ayə. İbadət etmək üçün. İnsan ibadət etməsə nə olur? Qayədən, məqsəddən çıxır. Deməli, Quran tədəbbürlə oxunmasa nə olur? Məqsəddən çıxır. Haradan bilirik ki, Quran tədəbbür üçün nazil olub? Allah Taala buyurur ki, Kitabun ənzəlnəhu iləykə mübarək liyəddəbbəru əyəti. Sizə nazil etdiyimiz kitab mübarəkdir. Ayələrini tədəbbür edəsən deyə nazil etdi. Təsəvvür edin, Quranın nazil olma səbəbi, emmə səbəbi tədəbbürdür, qardaşlar. Emmə səbəbi tədəbbürdür. Başa düşəsən. Tədəbbürsüz oxumaq eyibdir, qardaşlar. Allahın kəlamını, Allahi, qardaşlar. Quru boş oxumaq olmaz, qardaşlar. Təsiri duymursansa, eyibdir, qardaşlar. Aydındır. Gərək təsirini duyasan. Və insan bir dəfə təkrarlasa, iki dəfə, üç dəfə, hətta qəlbi yumuşalana kimi. Yumuşalsa qəlbi, bir gün, iki gün və sonra, vallahi, insan bunun ləzzətindən ayrıla bilmir. Ayrıla bilməyəcəksən. Necə ki, bu dünyada başqa şeylərə bağlanandan sonra ayrılmaq olmur, eləcə də Quran-ı kərimə bağlanandan sonra ayrılmaq olmur, qardaş. Misal üçün, o misal, bəzi qardaşlar futbol oynayanda bağlanır futbola. O qədər hərisdir ki, o bağlanır, hətta yəni, çox böyük şeylərindən keçər ki, futbola geçsin. Və axşamdan sabahki oyunun ləzzətini alır.
futbol olmasın, başka bir şey olsun. İnsan bir şeye bağlananda hayatta kardeşler, özür hissedemsiz. Bağlananda kalbinde sevgi uyanır. Niye öyle olur? Bir defa, iki defa, üç defa bağlanır, kalp bağlanır, artık ayrılabilir. Allah'ın kelamına kalbi bağlasan ayrılabilmeyeceksin kardeşler. Allah'ın kelamına kalbi bağlamak lazımdır. Necə? Zəhmət çək. Bir gün, iki gün qalq elə bunu. Və ondan sonra üçüncü dəfə ayrıla bilməyəcəksən və bunun ləzzətindən başqa ləzzət sən dadmayacaqsan, qardaşlar. Aydındır? Və bu çox mühümdür. Allahın kəlamına laqeyd yanaşmaq olmaz, qardaşlar. Allahın kəlamına laqeyd yanaşmaq olmaz. Mütlə tədəbbürlə olmaz. Mütlə, qardaşlar. Aydındır? Və sonra mühüm məsələ hansı ki, yenə deyirəm, yəni insan müsəlman vacibdir özünə maraqlansın. Nafilə ibadətlərinlə məşğul olmaq. Çünki nə görə deyir nafilə ibadətlərinlə? Ona görə ki, nafilə ibadətləri, qardaşlar, Allahın sevgisinə nail olmaq üçün ən böyük səbəbdir. Buna görə. Haradan bilirik? Qüdsi hədisdən. Allah Taala buyurur ki, nafilə ibadətlərinlə qulum mənə yaxınlaşsa sevərəm onu. Fərzlərdən sonra. Aydın. Deməli, səndə nafilə ibadətləri yoxdursa, artıq fərzlərin naqisdir sənin. Çünki insandan əvvəlcə fərzlər gedmir, qardaşlar. Fərzlər yoxa çıxmır əvvəlcə. Nafilə yoxa çıxır, nafilələr tərk olunur və sonra fərz namazları tərk olunur. Necə tərk olunur fərz namazları? Vaxtında qılınmır. Səhlənkarlıq olunur. Fərz namazları vaxtında qılınmır. Vaxtında qılınmır bir dəfə, iki dəfə, artıq nə olur? Ümumiyyətlə fərz namazları buraxılır və insan olur nə? Tərk namaz. Görürsən, namazı tərk edir. Bəladır, qardaşlar. Aydındır. Nafilə ibadətləri. Çünki Allahın sevgisini qazanmaq üçün ən böyük səbəbdir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Vallahi, and olsun Allaha, innallaha, həqiqətən Allah, lə yulqi həbibəhu finnar, sevdiyi qulunu oda atmayacaq. Bir and olsun, belə gəlməyirsən cəhənnəmə, əgər Allah da sənə sevirsə. Haradadır sevgisi? Nafilə ibadətdir. Aydındır. Və bəzi qardaşlar, görürsən, istidə orucdan şikayət edir ki, vaxtı uzundur. Vaxtı uzundur, savabı çoxdur, qardaş. Yəni, sən asanlıq axtarma. Mən daim deyirəm, qardaşlar, daim. O ibadətlər ki, nəfsə ağırdır, onun savabı çoxdur, qardaşlar. O ibadətlər ki, nəfsə ağırdır, onun savabı böyükdür. Necə bilə bilər ki, insan hansı əməlin savabı böyükdür? O ibadətlər ki, nəfsə ağır gəlir. Və ən mühüm məsələ burasındadır ki, qardaşlar, insan bəzən eşidir bu əməlləri, misal üçün, nafilə ibadətləri, oruclar, ümrəyə getmək, həccə getmək və böyük əməllərdir. Deyir ki, qardaş, mən hara, bu əməllər hara? Özünə ağır gəlir. Və belə olduğu vaxt, sənə nə asandır, onu eləyirsən, qardaş. Sənə nə asandır, sənə o əfsəldir. Aydındır. Misal üçün, sənə insan öz halını bilir, bilir ki, valideynin qayğısında qala bilər. Ən aşağı bir yerdə. Yəni, ən aşağı dərəcədə mən valideynimin qayğısına qala bilərəm bu əməlləri etməsəm belə. Deməli, sənin üçün o əməllə məşğul olmaq daha əfsəldir, qardaş. Yoxsa ki, sən deyirən ki, mən filan əməlləri eşidirəm, qardaş, mən eləyəməyəcəm onu. Yəni, bunu deyib, buraxırsan əməlləri. Olmaz, qardaş. Nə sənə ki, asandır, sənin həyatının gedişatında nə ki, sənə yol verir? Misal üçün, sədəqə vermək sənin üçün asan bir işdir. Sən sədəqə ver, qardaş, tərk eləmə. Qiyam ləyəli qalxmaq sənə asandır, sən bu əməli tərk eləmə. Valideynin qayğısına qalmaq sənin üçün həyatının gedişatında çox asan bir işdirsə, yəni daim evdəsənsə, daim atağın, anağın yanındasansa, tərk eləmə, qardaşlar, xüsusən də ananın, qardaşlar. Xüsusən də ananın. Vallahi, qardaşlar, mən daim, görürsən, bəzən dərslərdə qeyd eləmişəm, valideynin qayğısına qalmaq ən böyük əməllərdəndir, ən böyük. Xüsusən ananın qayğısına qalmaq. Təsəvvür edin, ananın, valideynin qayğısına qalmaq Allah-Taala yanında ən sevimli əməllərdəndir. İbn Abbas radiyallahu anhuma hədisində gəlib ki, İbn Abbasın, Peyğəmbər sallallahu aleyhi ve sellem, gəlib bir kişi yaxınlaşıb, İmam Buxari rahim Allah öz kitabına qeyd edir hədisi. Bir kişi yaxınlaşıb İbn Abbasa, deyir, ya İbn Abbas, bir qadına deyir, xitab elədi. Dedim, gəl nikah bağlayaq, məndən üz döndərdi və sonra məndən başqası gəldi onun yanına. Ona təklif etdi, nikah bağlamağı razılaşdı. Fəqaləbətni l-qeyrə, fəədrəkətni l-qeyrə, fəqatəltu hədir.
Mən də deyir, qısqancılıq üzündən deyir, yəni qeyrətim yanmadı, öldürdüm qadını. Deyir, fəhəlli min tövbə, mənim üzərimə tövbə varmı? İbn Abbasdan soruşur. Deyir ki, İbn Abbas radiyallahu anhuma deyir ki, ona ummuka heyyə, sənin anan sağdır. Anasının sağlığını soruşur ondan, o insanla. Təsəvvür et, İbn Abbasın ilk ağına gələn bu olur. Adam öldürür. İbn Abbas soruşur, anan sağdır. Deyir, lə. Deyir, xeyr. Deyir, onda deyirsən, çoxlu tövbə elə, salih əməlləri çoxal və Allaha tərəf dön. Yəni, tövbə elə. Və ki, çıxıb gedir və sonra tələbələrdən biri, İbn Abbasın şagirdlərindən biri yaxınlaşır İbn Abbasın yanına, deyir, ya İbn Abbas, deyir, ey Peyğəmbər sallallahu əleyhi və səlləm, oğlu, sən niyə deyir ondan, limə səəltəhu ən həyəti ummihi, nəyə görə onun anasının sağlığı haqqında soruşdun? İbn Abbas deyir, vallahi deyir, lə ələmu əmələn salihən əqrabə iləllah min birril validə. And olsun Allaha ki, valideynə edilən yaxşılıqdan Allah yanın, Allaha daha yaxın olan əməl tanımlar deyir. İbn Abbas deyir, radiyallahu anh. Yəni, valideynin qayğısına qalmaq belə baxanda asandır. Xüsusən də ananın. Ananın qəlbinə sevinç salmaq. Çalış var gücünlə. Var həris ol, qardaş. Allah ya, ana kimin anası sağdırsa, böyük nimət içindir, qardaşlar. Həqiqətdə. Kimin anası, fərq etmək, atası da valideynə daxildir. Atası xüsusən anası. Nəyə görə deyirlər xüsusən anası? Çünki Allah Taala buyurur ki, bir ayədə babasına ilə insana bir valideyə ihsanə. Biz insana anasına yaxşılıq et, valideyninə yaxşılıq etməyi tövsiyə etdik. Allahın tövsiyəsi, vəsiyyəti. Hamalatu ummuhu kurhan və vada'atuhu kurha. Anası onu əziyyətlə daşımış, əziyyətlə doğmuşdur. Valideynlər burada nəticə çıxardırlar ki, fayda çıxardırlar ki, Allah Taala birinci ananı qeyd etdi. Birinci ananı qeyd etdi. Və deyir, anada elə bir haqq var ki, atada yoxdur. Ona görə deyir, atanın haqqından azalmamaq şərti ilə ananın haqqını daha kamil etməlisən, daha çox etməlisən. Bu ayə əsası. Aydındır. Və ona görə ananın, yəni, həris olmaq lazımdır ki, kimin anası sağdırsa, qəlbinə sevinç salsın. Hər bir məsələdə qardaş, burada məsələ, harasa buyurur səni, getsən sevinəcəksə, get qardaş. Yəni, sən səbəb olacaq. Çünki ananın razılığı, Allah Taalanın razılığı, necə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, ananın qəzəbi Allahın qəzəbi deməkdir. Aydındır, hədisdə gəlir. Demək, bundan böyük əməl var. Bəzən, qardaşlar, vallahi, böyük savab axtardığımız halda yüngül bir əməli, daha böyük olan əməli biz tərk edirik. İnsan soruşsam ki, həyatda nəyə görə yaşayırsan? Deyirsən ki, ən böyük əməlləri etmək istəyirəm, savab işləri. Ən böyük səbəb budur. Şey, buna deyirlər, yəsir, yəni ən asan bir əməldir. Ən asan bir əməl, evdə valideynin qayğısına qalmaq. Və sonra zikir. Ən asan bir əməldir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Subhanallahi və bihamdihi və Subhanallahi l-azim. Bu iki kəlmə dilə yüngül olan bir kəlmə və tərəzidə ağır olan kəlmə deyir. Və bundan əlavə, Rəhmanın sevdiyi kəlmə deyir. Yəni, bu yüngül zikirdən. Yəni, din, zikir ümumiyyətlə, qardaşlar, belə bir ibadətdir ki, yəni, bədən üzvlərindən fərqlidir. Yəni, dildə, dil nə qədər danışsa yorulmur. Aydındır. Və zikir etmək gərək insan fərq eləməsin. Oturanda, duranda, uzananda, hər bir halında, qardaşlar, Allah Taala zikr edir. Allah Taala sevir qulu onu zikr edəndə. Təsəvvür edə, yəni, insan nəyi qoyub nə axtarmasın. Ən böyük əməldir zikr, subhanallahi və bihamdihi, subhanallahi azim. Xüsusən də əlhamdülillah zikri. Əlhamdülillah, Allahı həmd eləmək. Bəzi yəni alimlər deyiblər ki, yəni hədislərə əsasən, yəni Quran əsasən dəlalət edir ki, Subhanallahdan əfsəldir. Əlhamdülillah. Aydındır? Və ixtilaf edir belə, lə iləhə illallah əfsəldir, yoxsa əlhamdülillah. Lə iləhə illallah kəlməsi əfsəldir, yoxsa əlhamdülillah. Alimlər ixtilaf ediblər. Və alə kulli hal, yəni ikisi də əfsəldir, qardaşlar. Bəzi alimlər deyib ki, mütləq şəkildə lə iləhə illallah üstündür. Aydın, çünki bu kəlmənin qarşısında heç nə deyə bilmir. Bəzi alimlər deyir, hədisə əsasən gəlir, hamburilə yerlə göyün arasını doldurur savabda. Aydındır, və buna əsasən deyiblər ki, bu əfsəl və ixtilafdır. Məsələ, aydındır. Yəni, xülasə, və hətta bəzi alimlər deyiblər ki, əstəğfirullah demək əfsəldir, yoxsa subhanallah. Yox, yox. Əstəğfirullah demək əfsəldir, yoxsa subhanallah.
Ona görə İbn Qeyyim rahimehullah buyurur ki, bu çox mühüm və çox lazımlı məsələdir qardaşlar. İnsan nə vaxt əstəğfirullah deyir və nə vaxt subhanallah, yəni bilmək istəsə ki, hansı əfsəldir. Və deyir, insanın deyir, elə bir halı olur ki, elə bir hala, elə bir vəziyyətə gəlib düşür ki, Allahın əzəmətliyini xatırlayır, Allahın yaratdıqlarını, Allahın ucallığını xatırlayır. Yerləri, yəni, xüsusən gecə vaxtı çıxıb səmaya baxır. Artıq bu vaxt insan nə eləmək istəyir? Allahı təqdis edir, uzatmaq istəyir. Deyir, subhanallah. Görsən, heç özü də bilmədən deyir, dil örgəşi, yəni, subhanallah deyir. Allahı nöqsanlardan uzaq eləyir. Bu vaxt, subhanallah demək əfsəldir, qardaşlar. Yəni, bu vaxt günahı xatırlayıb, əstəğfirullah desən, İbn Qeyyim rahimehullah deyir ki, sanki deyir, səni deyir, şeytan götürüb səmadan yerə çırpıb deyir. Yəni, o boyda böyük fəzilətdən deyir, sənin atda aşağı deyir. Çünki belə hal, yəni ki, haldan asılıdır. Müəyyən hallar var ki, subhanallah demək əfsəldir. Allahı təzim etmək, təqdis etmək əfsəldir. Və müəyyən hallar var ki, insan günahlarını xatırlayır. Oturur, keçmişi düşür yadına. Deyir, mən filan əməllər eləmişəm, filan əməllər. Bu zaman hansı əfsəldir? Əstəğfirullah. Aydındır, bu zaman insan Allahdan çox bağışlanmaq istəyir. Əstəğfirullah. Estağfirullah, estağfirullah və ətubu iləyə, Allahım əxfirli, Rabb əxfirli. Bu cür dualar eləyir. Aydındır. Bu mühüm məsələlərdir, qardaşlar. Mən daim fürsətdən istifadə edib, vallahi fürsətdən istifadə edib, yəni danışılası mövzular çoxdur. Qardaşlar, danışılası mövzular çoxdur və bu saat hansı ki, günümüzdə də ehtiyac var müəyyən məsələlərə. Lakin bundan qabaq mən önəmli görürəm, qardaş, vallahi insanın öz ibadətinlə məşğul olması. Çünki bu daha xeyirli sənə qardaşlar. Allah təala buyurur ki: "Ya eyyuhellezine amenu, qu anfusakum wa ahlikum nara." Özünüzü Allahın əmridir qardaşlar. Bundan daha çox maraqlanmaq lazımdır. Özünüzü deyir və əhlinizi oddan qoruyun. Yəni insan özünü oddan qorumamışdan qabaq nə eləsə məşğul olsa artıq xeyirdən məhrum olmuş insandır. Aydın, yəni Allahın əmrlərini, fərzləri yerinə yetirməmək Allaha xəyanət etməkdir qardaşlar. Ona görə bu daha mühümdür. Bununla məşğul olmaq daha mühümdür. Yəni, mən fürsətdən istifadə edib, yəni, Allah subhanahu wa ta'ala qardaşlar razı olsun, həqiqətən böyük şeydir. Yəni, bu cümlə məclislər qardaşlar böyükdür. Elm məclislərində iştirak etmək ən böyük savablardan qardaşlar. Çox böyük savabı var. Allah subhanahu wa ta'ala istəyirəm ki, qardaşın mükafatını qiyamət üçün artılaması ilə versin. Çünki bu, Allah, yəni, bu cür əmin. Yerdə, bu cür nə şəraitdə, bu cür nə baxmayaraq, bəzən çətinlik anlarında davamiyyətli şəkildə, elm məclislərində davamiyyətli olmaq bu xeyirdir, qardaşlar. Allahdan istəyirəm ki, sabit eləsin. Çünki həqiqətən sabitlikdir əsas. Sabitlikdir. Onun üçün sələflər deyirdilər ki, bir insanın İslam nemətinə, yəni hidayət üzərinə gəlməsinə təəccüblənmirəm. Və ya təəccüblənmirəm. Nəyə təəccüblənirəm? Deyir, təəccüblənirəm ki, bu insan hidayət nemətində çıxdı dünyadan. Bu təəccüblüdür. Yəni, sabit qalmaq çətindir, qardaşlar. Çox eşidə bilərsən, çox görə bilərsən ki, filan kəs gəldi İslam'a, filan kəs namaza başladı. Amma filan kəs namazla getdi. Yəni, filan kəs hidayət nemətində, İslam nemətində öldü, getdi. Amma bu təcrüblüdür. Bu, həqiqətən təcrüblüdür bu. Çünki alimlər, yəni, Allah kimə xeyir istəyirsə, onu bu dünyadan köçdüyü zaman xeyir üzərində öldürür. Və insanın həyatının gedişatında bu xeyirlərə müvəffəq olması alimə bir yurcə ümid olunur ki, o elə İslam nemətində öləcək. Çox böyük ümidlə. Yoxsa ki, asililərlə məşğul olmaq, asililərlə məşğul olmaq, lazımsız məsələlərlə məşğul olmaq alimə bir yoxşə qorxulur ki, o insan çox böyük ehtimalla ki, dünyadan köçdükdə Allah qorusun, dinini dəyişib köçsün. Həqiqi bəla odur, qardaşlar. Çünki İnsan günahlarına görə yanır cəhənnəmdə və sonra təmizlənib çıxır, müsəlmanlısa çıxır cəhənnətə. Amma cəhənnəm, o od şirki təmizləyə bilmir, hətta çıxartsın sən oradan. Və günahlar yanır təmizlənirsən, şirkdən təmizləmək olmur, qardaşlar. Şirkdən təmizləmək olmur. O deməkdir ki, nə olur? Əbədiyə cəhənnəmdə qalırsan şirkinə. İnnəllaha lə yəxfiru ən yuşrakə bihi. Və yəğfiru mədunə dəlik edilməni. Yəşə Allah Allah özünə şərik qoşanı bağışlamır. Alimər deyir, əbədən. Mümkün olmaq şeydir ki, bağışlasın, deyir. Heç vaxt bağışlamayacaq Allah Allah. Şirki. Təbii ki, tövbə ilə getməyibsən. Tövbə günə Allah bağışlayır, hətta şirki bağışlayır. Ona görə bəzi qardaşlar çaşqınlığa düşüblər. Deyiblər, hətta
tövbe de mi bağışlamır? Cevab odur ki, kardeşler, tövbe bütün günahları bağışlayır. Hatta eserlerin birinde gelir ki, Cebrail aleyhisselam, Firavun dənizdə qərq olanda qorxdu ki, birdən ağzını açıb Allah'dan bağışlanmaq istəyər, Allah da onu bağışlayar. Çünki Cebrail bilirdi ki, elə kəlmə var ki, o kəlmə ilə Allah'ın rəhmətinə nail olmaq olur. Yəni, insan bağışlana bilir. Ona görə, dənizin deyir, dibinə deyir, girmək istədim ki, torpaqla ağzını tutum, kəlmə açmasın. Bilirdi, bir kəlmə var, elə kəlmə var ki, bağışır Allah da insanı. Bilirdi Cebrail aleyhisselam, çünki o dərəcədə qəzəblənmişdi ona, Firavun. Hasan qəzəblənmişdi, qardaşlar. Cebrail aleyhisselam deyir ki, Firavun deyir, deyəndə ki, Ənə Rabbukumul ələ, mən sizin uzun Rəbbinizəm deyir, o gündən sonra deyir, Firavun Cebrailin Firavuna qəzəbi tutdu. Özünün Rəbb iddiası olanda qəzəbi tutdu və onunla deyir, istəmirdi ki, bağışlansın. Deyir, hətta deyir, istədim girəm ki, tutam ağzını ki, birdən Estağfurullah deyər, bağışlayar Allah Ta'ala. O gündən sonra dəhşətli dərəcədə qəzəbi tutdu Firavuna. Hansı gündən? Ənə Rabbukum ələ deyir. Mən sizin Rəbbinizəm deyirdim. Aydındır. Allah korusun və xülasə qardaşlar bunu demək istəyirəm və yenə qardaşlar öz təşəkkürümü bildirəm. Allah böyük şey deyir qardaşlar. Yəni bu nemətdir. Allah sizə sabit etsin. Yəni Allahın yanında heç kimi təmizə çıxarmıram. Həqiqətən böyük şeydir. Allahdan istəyirəm ki sizi sabit etsin. Və nə qədər bəlalarla, çətinliklərlə üzləşsən, Allah haqqında gözəl zəndə olun qardaşlar. Nə qədər, yəni nə əldən çıxsa da insanın ən sevimlisi övladıdır bu dünyada. Övladı varsa Allah da Allah, yenə Allah haqqında pis zəndə olma qardaşlar. Çünki övladı alan Allahdır. Allah Taala layiqdir ki, sən daim onun haqqında gözəl zəndə olasan qardaş. Hər şeyi idarə edən Allahdır. Nə badə Allah haqqında pis zəndə olasan qardaş. Nə badə. Allah Taala haqqında gözəl zəndə ol. Çətinliklərə düşməyərə baxmayaraq, nə qədər sıxıntılara var baxmayaraq şikayət eləmə Allah'a. Yəni pis zəndə olma ki, Allah məni alçatdı falan cahilliklərin. Bu Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında olan cahilliklərin zənni idi. Peyğəmbər sallallahu aleyhi ve selleme vəhm gələndə mağarada. Birinci vəhmdən sonra ara biraz kəsilir. Kəsilir və müşriklər istifadə edirlər. Deyirlər ki, o gedək yayaq ki, bəs Rəbbi bunu atdı deyir. Rəbbi atdı bunu. Və istifadə edirlər. Yəni bu su üzərində deyirlər Allah'a ki, Rəbbi atdı bu su üzərindədir. Biz səndə Allah haqqında. Allah Taala hansı ayəni nazil edir? Vəd-duha. And olsun duhaya. Sonra deyir ki, mən sənin Rəbbin dinin nə səni atdı, nə də səni tərk etdi deyir. Sonra ayı nazı olur. And içir Allah subhanət Allah və sonra deyir ki, sənin Rəbbin nə səni atdı, nə də səni tərk etdi. Yəni, pis zəndə olmaq cahili adətlərindəndir. Müşriklərin xüsusiyyətlərindən idi. Rəbb Allah barəsində pis zəndə. Müsəlman gərək, mömin gərək Allah barəsində daim gözəl zəndə olsun və bununla kifayətlənirəm. Allah subhanət Allah istəyirəm ki, eşidənlər üçün faydalı etsin. Həmçə Allah subhanahu wa ta'ala istəyirəm ki, bizi dində sabit etsin. Və sallallahu alə nəbiyyina Muhammed və alə əlihi və səhbihi əcməin.